Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Biz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Oxu24.com haber verir ki, bunu Prezident İlham Əliyev xalqa müraciətində deyib. Dövlət başçısı bildirib ki, düşməni bundan sonra da qovacaq. Mən bilirəm ki, Azərbaycan xalqı mənim bu sözlərimi bəyənibdir. Qovacağıq onları axıra qədər. Bayrağımız bütün işğal edilmiş torpaqlarda qaldırılacaq. Düşməni bundan sonra da qovacağıq. Mən bilirəm ki, Azərbaycan xalqı mənim bu sözlərimi bəyənibdir. Qovacağıq onları axıra qədər.